Ümumiyyətlə bütün programlar, Windows 7 MS'nin bütün programlar Start menyunun içərisində All Programs'da yerləşir. Microsoft Word də Microsoft Office programı olduğuna görə Microsoft Office'in içərisində yerləşəcək və oradan mən Microsoft Word 2010 deyib onu açacağım. Desktop iş masasından aça bilərəm mən Word'ü. Word'ü taskbarda tapşırıqlar panelindən aça bilərəm. Tapşırıqlar panelinə bərk edilibsə oradan açmaq mümkündür. Həmçinin Word'ü Run adlanan bir standart proqram var. Onun vasitəsilə də açmaq olar. Run proqramını aktivləşdirmək üçün klaviaturadan Windows R düyməsi vurulur. Hal-hazırda vurdum. Bax, fikir verin. Run açıldı və oradan WinWord yazmalıyam Run'ın içərisinə. WinWord yazmışam. OK də vuran kimi ben vurdum. O dəqiqə Word proqramı açıldı. Bu da Word proqramını açmağın 4 üsulu uşaqlar. İndi gələn növbəti anlayışa. Bəs bizim açılan Word sənədimizin kənar hissələri, bunların bu hissələrin adları nələrdir? İndi onu öyrənməliyik. Word proqramımızın hissələrinin kənarlarının falan adı. İlk öncə baxırıq. Word proqramında bu sağ küncdə yerləşən işarələdiyim düymələr. Bu işarələdiyimiz düymələr nə iş görürlər? Bu düymələr pəncərəni idarə etmə düymələridir. Adını da orada qeyd edeyim onsuz. Sonra var ribbonu yığan düymə. Ribbonu yığan düymə, balaca bir düymə. Bunu deməmişdən əvvəl, təbii ki, biz ribbonun nə olduğunu ilk öncə deməliyik. Ribbon nədir? Word proqramında, proqram sənədində bu gördüyünüz düz bucaqlı var, bax ona biz ribbon deyirik. Bu düz bucaqlı ribbondur. Ribbonda, o işarəliyirəm bu qara düz bucaqlı, uzun düz bucaqlını. Ribbon bizim Word proqramımızda əmrlərin yerləşdiyi bir zolaqdır. Bütün əmrlər onun üzərində yerləşir. İlk dəfə ribbon ofis proqramlarına 2007-ci ildə gəlib. 2007-ci ilə qədər ribbon yox idi. Word-də hər şey çox səliqəsiz formada yerləşirdi. Heç tapmaq olmurdu əmrləri. Deməli, ribbon nə oldu? Word proqramını açarkən soldan sağa doğru üzərində əmrlərin yerləşdiyi zolaq oldu. Ribbonun ikinci bir adı da var. Lent. Ona lent də deyirik. Ümumiyyətlə, ribbon, lent, lent qruplarına bölünür. Bax, clipboard lent qrupu, font lent qrupu falan. Lent qrupları adətən belə xətlərlə ara kəsmələrə ayrılır. Sizin Word proqramına daxil olun. Bu fikir verin. Home-un içərisində clipboard lent qrupu var, font lent qrupu var, paragraf, styles lent qrupu, editing lent qrupu. Ümumiyyətlə, yuxarıda gördüyünüz şeylərə də home-dur, insert-dür, paste-dür, bunlara ribbon başlıqları, lent başlıqları deyilir. Hər bir lent başlığının içərisindəki əmrlər tamamilə fərqlidir. Home-un içərisindəki əmrlər fərqlidir, insert-ün içərisindəki əmrlər fərqlidir, page layout da fərqlidir və s. belə gedir. Əsas məsələ nədir? Yadımızda saxlamalıyıq ki, hər bir lent başlığının içərisindəki lent qrupları və əmrləri fərqli olacaq. Və biz bunların hər birini səliqəli formada öyrənib əzbərləyəcəyik. Hissə-hissə əzbərləyəcəyik, öyrənəcəyik ki, sizin də yadınızda daha yaxşı qalsın, sizin üçün çətin olmasın. O zaman soldan sağa doğru üzərində obyektlərin yerləşdiyi bu zolağa nə deyilir? Lent, ribbon. Lent nədən ibarətdir? Lent başlıqlarından. Hər bir lent başlığının içərisində nələr var? Lent qrupları. Lent qruplarının adı da aşağı hissəsində yazılır. Bir də burada belə bir düymə var. Buna ribbonu yığan düymə deyilir. Minimize ribbon. Adını da görə bilərsiniz. Minimize ribbon. Bunu vursaq, lent yığılacaq. Ribbon yığılacaq. Sonra burada gördüyünüz düymələr haqqında danışaq. 3 dənə düymə. Bunlara biz Quick Access Toolbar deyirik. Cəld müraciət paneli. Cəld müraciət paneli ilə bir paneldir ki, hansı lent başlığına da mən daxil olsam, bunlar həmişə burada qalacaq, əlimin altında. İstəsəz bura, bu üç bucağı vuraraq yeni bir düymələr də əlavə edə bilərsiniz. Məsələn, Open düyməsi. Məsəl üçün, New düyməsi əlavə edə bilərsiniz. Eləcə də yığışdıra bilərsiniz. New-nu da yığışdırdım, Open-i də. Quick Access Toolbar, yəni cəld müraciət paneli. Gəlin görək,
ekranda ribbonun hansı hissələrində yerləşir? Lentin hansı hissələrində yerləşir? Kənardan baxın ona. Ekranın hansı hissələrində yerləşə bilər o? Burada var show below ribbon. Below ingiliscədən aşağı deməkdir. Show below ribbon vuran kimi bax lentdən aşağıda yerləşdi. Bir də show above ribbon lentdən yuxarıda yerləşdi. Bu 2014-cünün qəbul sualı idi. 2014-cü də soruşmuşdu ki, quick access toolbar lentin hansı hissələrində yerləşə bilər? Yuxarısında və ya aşağısında? Bunu da dedik. İndi gələk. Bizdə var xətkeş anlayışları. Xətkeş haqqında kifayət qədər danışacağıq. Əvvəl bilək ki, 2 dənə xətkeşimiz var. Gördüyünüz bu xətkeş üfüqi xətkeşdir, bu isə şaquli xətkeşdir. Xətkeşlər boşluq məsafələrini təyin edir. O fikir verin, sol tərəfdən boşluq məsafəsini artırdım və ya azaltdım. Belə. Sonra bir də var hərəkət zolaqları. Bu gördüyünüz şaquli hərəkət zolağıdır. Bir də adətən üfüqi hərəkət zolağı da olur. Bu isə üfüqi hərəkət zolağıdır. Alt hissə. Alt hissəyə də vəziyyət sətri deyirik. Vəziyyət sətri. Gəlin görək vəziyyət sətrində nələr var. Bir də vəziyyət sətrini deməmişdən əvvəl bir anlayışı da deyim. Kursor anlayışı. Gördüyünüz yanıb keçən oxa biz kursor deyirik. Kursor. Yadımızda saxlamalıyıq ki, kursor klaviatura qurğusu ilə bağlıdır. Klaviatura. Klaviatura. Və kursor klaviaturadan simvolun daxil olunacağı yeri bir göstərir. Kursor hardadırsa, biz oradan klaviatura simvolu daxil edəcəyik. Kursor indi buradadır. Klaviatura simvolu buradan daxil olunacaq. Buradadırsa, buradan daxil olunacaq. Bax, belə. Aha, indi vəziyyət sətri haqqında danışaq. Bizim proqramımızın, Word proqramının aşağı hissəsində vəziyyət sətri deyilir. Gəlin görək, vəziyyət sətrində nələr yerləşir. Uşaqlar, burada section var. Section kursorun yanıb keçdiyi yerin hansı bölmədə olduğunu bildirir. Deməli, bizdə section 1. Bizim kursorumuz birinci bölmədədir. Sonra burada page məsələsinə gəlin baxaq. Əvvəl səhifələrin sayını nisbətən artırım ki, yaxşı başa düşəsiniz. Burada page-də 2 dənə rəqəm var. Birinci rəqəm hal-hazırda mənim kursorumun hansı səhifədə yanıb keçdiyini bildirir. Kursorun cari olduğu səhifəni bildirir. Deməli, mənim kursorum 3-cü səhifədədir. Onun yanındakı 5 isə ümumi neçə dənə səhifə olduğunu göstərir. Words, sənədimdə neçə dənə söz var onu göstərir. Bunu vuranda kiçik bir statistika pəncərəsi çıxardacaq. Bu pəncərə ilə mən başqa daha dərin bilgilər də görə bilərəm. Məsəl üçün, pages neçə dənə səhifə olduğunu göstərir. Words neçə dənə söz olduğunu, characters neçə dənə simvol olduğunu. Characters simvol deməkdir. Məsəl üçün, buradakı kiçik bir nöqtə belə bir simvol olacaq. Characters, no spaces, boşluqsuz 6559 dənə simvol var. Characters with spaces, boşluqlarla bir yerdə 7861 dənə simvol var. Sabahsı gün bizdə boşluqların sayını soruşa bilər. Mən də bu boşluqlarla bir yerdə olan simvol sayına boşluqsuzu çıxaram və boşluqların sayını tapa bilərəm. Paragraphs, paragraf abzas deməkdir. Bizdə 21 dənə abzas var. Lines, sətirlər deməkdir. Bizdə 98 dənə sətir var. Word count bizə bu tip statistikaları verdi. Növbəti düymə mətnin redaktə dilini göstərir. Bizim mətnimizin redaktə dili hal-hazırda ingilis dilidir. Bir də bunun əvvəlində bir dənə də düymə olur. Hal-hazırda mən onu bağlamışam. Amma sizə buradan göstərəcəm indi. Bax, həmin o dilin sol tərəfində bir dənə bazı kitab kimi bir düymə olur. Bu da orfoqrafik və qrammatik səhvləri yoxlayan düymə olur. Ümumiyyətlə, orfoqrafik səhvlər qırmızı dalğalı xətlərdir. Bəzən Word-də bir söz yazırıq, altından qırmızı dalğalı xət çəkilir. Bilin ki, o orfoqrafik səhvlərdir. Yəni, söz düzgün yazılmayıb. Bir də var yaşıl dalğalı xət. Yaşıl dalğalı xət də qrammatik səhvlərin olduğunu göstərir şoxlar. Bu bizim vəziyyət sətrimiz oldu. Onun haqqında danışdıq. Vəziyyət sətrinin digər hissəsi haqqında da danışmalıyıq. Baxaq görək vəziyyət sətrinin bu
Sağ küncündə nələr var? Vəziyyət səhətinin sağ küncündə görünüş düymələri yerləşir. Word'da 5 görünüş rejimi var. Print layout, full screen reading, web layout, outline, bir də draft. Biz bunları view dərsində öyrənəcəyik. Hələ ki, bunun haqqında eləcə sayını deməklə kifayətlənirik və vəziyyət sətrimizin ən küncündə miqyas düymələri yerləşir. Minimum miqyas 10-dur, maksimum miqyas 500-dür. Yadımızda saxlayaq bunu. Bax, indi istəyirəm ki, bir hər kəsə biraz sual falan verək. Həm 5-6 dəqiqəlik dincəlmiş ola bilərik. Ondan sonra yenidən davam edək. Mən də sırf mən danışıram, biraz da siz danışın. Biraz maraq qataq. Bax görə indi burada kimdən soruşa bilərik? Aha. Emil. Səndən soruşum? Emil. Yox, müəllim, qalsın. Yaxşı, görüm, Xəqani buradadır, səbəb bir Xəqanidən soruşaq. Bəli, müəllim, buradayım. Yaxşı. Xəqani, deyə görək, Word proqramında soldan sağa doğru üzərində əmrlərin yerləşdiyi zolağa nə deyirik? Lent zolağı. Lent, ribbon. Doğrudur, ribbon. Ribbon neçənci ildə gəlmişdi ilk dəfə? 2007 demişdi yoxsa? Aa, doğrudur, 2007-də gəlmişdi. Yaxşı, bəs ribbonun özü nələrdən ibarətdir, nələrə bölünür? Ribbon, lent qruplarına. Aysa, lent qruplarına. Lent qrupların da adı adətən aşağı hissələrdə yazılırdı, düzdür? Biraz əvvəl göstərdik, dedik ki, Word proqramında minimum və maksimum miqyaslar neçədir? Bu qəbula düşüb. 10-500. 10 və 500 faiz idi. Bəli, 10 və 500 faiz idi. Bəs Word proqramının ən aşağı hissəsində nə deyilir? Vəziyyət sətri. Vəziyyət sətri deyilir. Bəli, vəziyyət sətri. Word proqramında bu sol yuxarı hissədə 3 düymənin yerləşdiyi hissə nədir? Nə paneli? Alətlər paneli, deməli. Cəhd müraciət paneli. Yaxşı. Cəhd müraciət paneli ekranın hansı hissələrində yerləşə bilər? Yuxarı və aşağıda. Yuxarıda və aşağıda, sol yuxarıda aşağıda, yoxsa sağ yuxarıda aşağıda? Sol yuxarıda aşağıda. Sol yuxarısında və aşağısında. Yəni, nəyin alt yuxarısında, aşağısında? Lentin, ribbonun. Lentin, ribbonun yuxarısında və aşağısında yerləşə bilər. Bizdə neçə cür xətkeş var? İki cür mənim, üfüqi və şaquli. Üfüqi və şaquli xətkeşlər. Bizdə neçə cür hərəkət zolaqları var? İki cür, yəni üfüqi və şaquli. O da yenə iki cürdür, üfüqi və şaquli hərəkət zolaqı. Yaxşı, indi mən aşağıda hal-hazırda hansı hissəni göstərirəmsə, göstərdiyim hissənin adı nədir? Vəziyyət sətri. Vəziyyət sətri. Vəziyyət sətrində bu page yazılıb, C of 5. Birinci rəqəm nəyə göstərir? Kursorun harada olduğu zəfələmək. Doğrudur. Kursor hansı səhifədədir? Üçüncü səhifədə. Səhifədə, doğru. Bəs ikinci nə bildirir? Birinci və üç rəqəm edəm, yəni kursor hansı səhifədədir? İkinci, amma o şey sətrin sayıdır. Səhifənin sayı. Səhifə sayı. Yaxşı. Bəs mətnin ən kiçik obyektinə nə deyilir? Word proqramında ən kiçik obyekt nədir? Simvol. Simvol. Simvoldur, bəli. Word-ün ən kiçik obyekti simvoldur. Bəs abzası yaradan düymə hansıdır? Klaviaturadan hansı düymə abzası yaradar? Enter. Bəli, enter düyməsi vasitəsilə mən paraqraf abzas yaradaram. Abzası da göstərən düymələr adətən bu düymə olacaq. Və abzasın son hissəsində, bəli, P-yə bənzər bizim düyməmiz olacaq uşaqlar. Word proqramında neçə dənə görünüş rejimi var? 5. 5 görünüş rejimi var. Görünüş rejimlərini aşağı hissədə biz görə bilirik. Gələcək dərsimizdə bunun haqqında danışacağıq. Bəs ribbonu yığıb açan bir düymə var idi. Yadınızda bu düymə. Sağda yuxarıda mənim deyir. Kömək sual işarəsinin yanında. O doğrudur. Bir də hər ehtimala qarşı həmin düymənin klaviatura yolunu da yadımızda saxlayır. Ctrl F1. Ctrl F1 düyməsidir. Onu da bilməliyik. Bir də Word proqramının ən yuxarı hissəsinə yadınızda saxlayın başlıq sətri deyilir. Başlıq sətrində, Word-ün başlıq sətrində adətən
sənədimizin adı yazılır. Sənədimizin adı nədir? Dokument 1. Və susmaya görə standart olaraq, yəni sən hər hansı bir sənəd yaratsan, standart olaraq onun adı dokument 1 olacaq. Dokument 1. Yadda saxlamalıyıq. Belə, hələ ki bu qədər sual-cavab kifayət eləyər. İndi yenidən öyrənmə prosesinə davam eləyək, görək nələri öyrənəcək. İndi sənəd üzərində hərəkət düymələrini sizə göstərəcəm. Sənəd üzərində hansı düymələrlə hərəkət etməliyik? Kifayət qədər qəbul sualı düşüb uşaqlar. Ümumiyyətlə yadınızda saxlayın, Word proqramı qəbul imtahanında ən çox sualın düşdüyü bir mövzudur. 4 dənə sual düşür. Excel-dən də 3 dənə sual düşür. İkisi bir yerdə 7 sual. Yəni dəhşətdir də. Yəni konkret siz bunları yaxşı öyrənməlisiniz. İndi ekran klaviaturasını açım. Ekran klaviaturasını açdıq. Klaviaturanı biraz böyütmək istəyirəm ki, yaxşı görəsiniz. Aha. İndi kiçik bir mətn də yazıram burada. İndi sənəd üzərində hərəkət etmə düymələrini göstərəcəm. Diqqətlə baxın, çox önəmli bir məqamdır. O bu düymələrdən düşür. Fikir verin, hal-hazırda sənəd üzərində müəyyən bir yerdəyəm. Sola gedən düyməni vururam. Sola gedən düyməni vuranda bir simvol sola aparar məni. Sağa gedən düyməni vursam, bir simvol sağa aparar sənəd üzərində. Yuxarı gedən düyməni vursam, bir sətir yuxarı. Aşağı gedən düyməni vursam, bir sətir aşağı. Home düyməsi. Hər hansı bir sətrin üzərindəyəm. Home düyməsi məni sətrin əvvəlinə aparar. End düyməsi sətrin sonuna. Sonra burada var Page Up, Page Down. Tələbələrin ən çox səhv elədiyi məqam. Page Up düyməsini vuranda heç vaxt bir səhifə yuxarı aparmaz məni. Bir ekran yuxarı aparar. Bir ekran anlayışı nədir? Hal-hazırda ekranda gördüyüm zonaya, yəni ekranda gördüyüm bu hissəyə mən bir ekran deyirəm. Bir ekran bir səhifə demək deyil uşaqlar. Bunu işarələyim sizin üçün. Baxın görün bu səhifədirmi? Bax indi uzaqlaşdırıram. Bir ekran gördüyünüz kimi səhifənin müəyyən bir hissəsidir. Və page up, page down ancaq və ancaq bir ekran yuxarı, bir ekran aşağı aparar. Page up, page down. Kursoru, bu gördüyünüz kursoru bir ekran yuxarı və bir ekran aşağı aparacaq. Yaxşı. Bu əsas düymələridir. İndi bu düymələrlə bir yerdə control düyməsini vursaq nə iş görər, nə baş verər onu göstərəcəm sizə. Bax, Xəqani, de görüm indi sən nəyi müşahidə edirsən. Control düyməsini vururam. Sola, bax, normalda sola gedən ox nə iş görürdü? Bir simvol sola aparır belə. İndi kontrol düyməsini basılı tuturam. De görüm nə olacaq? Bir söz. İki söz, bir sözdən bir. Yadınızda saxlayın uşaqlar. Normalda sola gedən ox bir simvol sola aparırdısa, kontrol düyməsi onu gücləndirir. Elə bir enerji hissidir kontrol düyməsi. Red Bull qanatlandırır. Konkret düymələri qanatlandıracaq. Bəli. Yaxşı, bəs kontrolla sağa ox nə iş görər? Yəni bir söz sağa onu aparacaq. Bir söz sağa. Ha, indi mən istəmirəm bu düymələri əzbərləyəsiz. Gəlin məntiqimizi işlədək. Yuxarı düyməni mən vuranda bir sətir yuxarı aparırdı. Fəqan edə görüm, kontrol düyməsinlə vuranda səncə nə ola? Bir abzas yuxarı aparırdı. Ay, soba, fikir ver. Vuran anda bir abzas yuxarı. Bir abzas yuxarı apardı. Sonra bir də vururam. Vuran anda bir abzas yuxarı, bir abzas aşağı. Bax, bu düymələri əzbərləməyə ehtiyac yoxdur. Məntiqimizlə yadımızda saxlaya bilərik. Bunu dedik. Baxaq görək, indi davamını eləyək. Normalda mən home düyməsini vuranda sətrin əvvəlinə gətirirdi. Yaxşı. Bəs control home-u vursam nə baş verər sizə? Control home. Option əvvəl aparar məliyim yoxsa? Bəli, bir yəni abzas sənədin əvvəlinə. Bax, abzasın əvvəlinə aparanı göstərdik. Durduğun yerdə bir abzasın əvvəlinə aparan control yuxarı oxuydu. Control home-u vursa, sənədin əvvəlinə. Sənədin əvvəlinə. Bəs, control yəni aşağısına. Sənədin ən axırına, ən sonuna aparacaq. Bəli, doğrudur. Və hal-hazırda biz burada bir çox düymə var idi. Onları həll elədik uşaqlar əzbərsiz formada. Bax, söhbət bu düymələrdən gedirdi. Bunları həll elədik. İndi
Son olarak burada bir düğme var, Shift F5. Sizinle o düğme hakkında da danışım. Shift F5 düğmesi ne iş görür? Aha, indi bakın. Shift F5, evvel bir oxuyaq. Bakın, Shift F5 sənəddə sonuncu redakte olunmuş yerə qayıdır. Sonuncu redakte olunmuş yer. Sənəddə bir hissəni redakte edirəm. Yəni, onu qalınlaşdırıram. Ki, yaxşı görəsiniz. Redakte etmək nə deməkdir? Simvollar ardıcılığını dəyişmək, silib pozmaq. Hal-hazırda burada bir redakte işi gördüm. İndi kursorun mövqeyini dəyişdirirəm bura. Klaviaturadan Shift F5'i vuran kimi gətirdi məni yenidən bura. Sonuncu redakte olunmuş yerə gətirdi. Deməli, klaviaturadan Shift F5 sonuncu redakte olunmuş yerə gətirən düymədir. Çox gözəl. İndi yadımıza salaq. Biz biraz əvvəl nəyi öyrəndik? Sənəd üzərində hərəkət düymələrini, hansı düymələrlə sənəd üzərində mən haralara gedə bilərəm, onu öyrəndik. İndi öyrənəcəyik sənəd üzərində qeyd etmək, yəni seçmək. Necə seçə bilərik obyektləri? İndi onu deyəcəyik. Bax, indi bir şey soruşum, görək müşahidə eləyə bilirikmi bunu? Normalda Shift düyməsini baslı saxlamışam. Yəni, baxın görək nə olur. Sol düyməni vuranda bir simvol sola aparır. Shift düyməsini baslı tutub aparanda yenə sola aparır, amma seçə-seçə. Yadınızda saxlayın, Shift düyməsi seçmə işini görür. Bayaq bildiyimiz bütün düymələrin əvvəlinə bir dənə Shift artırsaq, eynilə seçmə işini də görər. İndi istəyirəm buradan mən məntiqli suallar verim. Bax görək kimlər var burada. Günel, sən de görüm. Bu məntiqini işlət. Sən de görüm bir dənə sözü necə seçə bilərəm mən? Değil Shift mi? kontrol, Aha. shift kontrol sol Shift sol işaret. kontrol sol. Bak, sen bilirsen ki kontrolla sola vurmak seni bir söz sola aparır elə. İndi o bildiğin düğmenin evveline bir tane shift artırırsan. Sonra Sesi kontrol, bakabilirim. bak belə, doğrudur. Yaxşı. Görək burada kimler var. Erşad, buradasan mı? Danışabilirsen. Merhaba. Ha, ne var ne yok? Salmaçılıktı. Sağ olun, mənim şükür. Aha, deyəsən fonda kimsə orada ders oxuyur. Ha. Bak. Ramil'den soruşun ya da Emil'den məllim. Yaxşı. Emil, de görək. De görək, indi mən bir abzas yuxarı doğru seçmək istəyirəm. Necə seçərəm? Shift kontrol yukarı, doğru Bəli, Shift, Control, bir Evet, də yukarı. yuxarı okla seçərik. Yaxşı. Bəlkə Şems deyə hal-hazırda durduğum yerdən, hal-hazırda durduğum yerdən sənədin əvvəlinə qədər seçmək istəyirəmsə necə seçərəm? Shift Aha. Home. Control Home elə Shift, olur. Shift'lə Control, Control sıra. Home. Bunu bilirdin yoksa indi məntiqlə dedin? Kontör El eləmə, ha, el eləmə. Amma əslində düz edirsən. Orası heç. Yəni counter-dən işləməlisən təbii ki. Sadəcə indi sual verəndə bir çalışın məntiqlə Gələn deyin. dərsi öyrənərəm Ha. müəllimə. Doğrudur. Yaxşı. Bəs Xəqani de görək sənədin əvvəlindən sənədin sonuna qədər necə seçərəm? Shift, Control, End. Shift, Control, End ilə, bəli. End. Shift, Control, End'i vuran kimi sənədin sonuna kimi bunların hamısını seçirəm. Seçirəm. Doğrudur. Bəs bu sətri seçmək üçün sırf bu sətri seçmək istəyirəm. Nə edeyim? Hal-hazırda sondadır. Ha, sonunda neydi? Şey, backup idi. Yoksa backup idi yoksa. Bu sətri necə Hatırlıyorum. seçə bilərəm? Tək bu sətri. Shift home vurarak da. Doğrudur. Doğrudur. Shift'i Ne var? bak, bu sətirdəyəmsə home sətrinin əvvəlinə apar elə. İndi Evet, seçmək için de shift mi? Shift Home'u da vuraram məni. Sətrin əvvəlinə aparmaqla bərabər həm Evet. də ne iş görər? Seçər yani bu hissəni. Doğrudur. Bak belə. Deməli bu sonraki düymələri də
sonra dediğimiz düymələr, bu shift ilə olan düymələrdə heç bir əzbərsiz falan həll elədik. Sadəcə bildiyimiz düymələrin qabağına shift-i qoyanda o seçəcək. Bir ekran yuxarı necə seçərəm? Shift page up. Bir ekran aşağı shift page down. Bir də bir şey yadınıza saxlayın. Bak, page up nə iş görürdü? Bir ekran yuxarı seçir. Yox, bir ekran yuxarı gedir normalda. Page down da bir ekran aşağı gedir. Amma mən control-la onları vursam bir səhifə gedəcək. Yadınıza saxlayın. Normalda bir ekran yuxarı, bir ekran aşağı idi. Amma control-la vursan bir səhifə bir səhifə olur. Axı demişdik, control nə iş görür? Gücləndirir, düzdür? Gücləndirir. Qanatlandırır. Bir ekranı bir səhifəyə çevirəcək. Bu da belə. Yaxşı, indi növbəti bab. Gəlin bir şey də soruşaq. Görək, hal-hazırda hansı qaydada izləyirsiniz də? Şəms, deyə bilərsən, biz indi nələri keçdik? Sənəd üzərində nə etməyi dedik? Hərəkət. Sənəd üzərində hərəkət. Və sənəd üzərində nə? Düzdür, hərəkəti dedik. Mətnin adı olmaq. Bir də seçilməyi. Düzdür, həm seçilməyi dedik, həm də sənəd üzərində hərəkəti. Yaxşı. İndi istəyirəm ki, seçmənin növlərindən biri olan mouse-la seçməni də demişsə. Mouse-la necə seçərik? Gəlin, bir dənə onu da həll edək. İndi bilmirəm, mouse-umun səsini eşidirsinizmi? Mikrofonu mouse-a tərəf qoyacaq ki, çıxıltısını eşidəsiniz. Baxın, mouse vasitəsilə bir sözü seçmək üçün biz söz üzərində mouse 2 dəfə çıxıldatmalıyıq. Bax, belə seçdik. Cümləni seçmək istəyirsinizsə, əgər cümləni seçmək istəyirsinizsə, klaviaturadan kontrol düyməsini basılı saxlamalısınız. Bax, bir bunu açım, göstərim. Klaviaturadan kontrol düyməsini basılı saxlayırsınız və cümlənin istənilən yerində bir dəfə çıxıldadırsınız. Bunun vasitəsilə cümləni də seçərik. Yaxşı, bəs abzası necə seçək, onu da göstərim, abzasının seçilməsi. Abzas bildiyiniz kimi bu anlayışdır. Onu seçmək üçün abzas daxilində mouse-u 3 dəfə vurmaq lazımdır. 3 dəfə vurduq, onu seçdik. Sonra sətrin seçilməsini göstərim. Ümumiyyətlə, Word proqramında sol tərəf və bu gördüyünüz sol boşluq sahəsinə qeyd olunmaz olağı deyilir. Mouse-u qeyd olunmaz olağına gətirib, bir dəfə klikləyəndə bir sətir seçər. 2 dəfə klikləyəndə abzas seçər. 3 dəfə klikləyəndə bütöv mətni seçər. Yaxşı, bir dənə məntiqli sual. Sizcə mən kontrol düyməsi basılı halda sol qeyd olunmaz olanda bir dəfə vursam nə baş verər? Şey, bütün sənədi seçər. Ay, sol, bütün sənədi seçər. Çünki kontrol onsuz da qüvvətləndirir, düzdür? Qüvvətləndirir. Bəli, o qüvvətləndirici ədatdır. Qüvvətləndirici ədat nə idi? Yadıma düşdü, nəhəm, uşaq vaxtı keçirdik. Modal sözlər, ədat, nəhəm, nida. Bəli, başqam bir dənəsini də deyə bilmərəm. Bir dənə ədat de görüm. Yəqəni. Nə ədatı məlimdir? Bir ədat de görüm. Adında qalıb mı ədat? Laq, daha çox. Gücləndiricik də ədat. Qədər kimi dək bunlar nə idi? 2 dəqiqədən... Qoşma. Qoşmadır, ha? Qoşma ilə ədatın nə fərqi var idi ki? Ədat gücləndiricidir, qoşma isə növləri olur da. Qoşura, məlim, bir-birinə bağlı. Qoşura. Bəli, məlim, qoşura. O qoşursa, onda bağlayıcı nəyiniz? Bağlayıcı qoşma. O da bağlayır. Cümlələri bir-birinə bağlayır. Dilimiz nə çətinmiş, ya Rəb. Yəni, belə çətin dilmi olar? İngilis dilində dəsinə rəhmət, hələ də yadımdan çıxmayıb. Qəbulda 25 dənə Azərbaycan dili yazmışdım, indi 5 dənə də yaza bilmərəm. Hamısını unutmuşam. İndi davam eləyək. Bax, mouse-la seçmələri də dedik. Cümləni seçmək üçün, sözü seçmək üçün söz üzərində 2 dəfə, cümləni seçmək üçün kontrol düyməsini basılı tutub cümləni istənilən yerində 1 dəfə, abzası seçmək üçün cümlə daxilində 3 dəfə. Abzas daxilində 3 dəfə. Kənardan qeyd olunmaz olağından 1 dəfə vuranda sətri, 2 dəfə vuranda abzası, 3 dəfə vuranda bütöv mətni seçirik. Son olaraq gəlin silinmə üsullarını da deyək. Necə silərik, onu da deyək. Klaviaturanı göstərirəm. İndi mənə deyin görək. Bax, bu düymənin adı Backspace-dir.
Backspace kursorun olduğu yerden bir simvol sola doğru silir. Bir simvol sola doğru. Bu düğme delete'ti. Kursorun olduğu yerden bir simvol sağa doğru silir. Yaxşı, indi kontrol düyməsini sıxıram, backspace vuram. Sizə nə baş verər? Bir sətir sol verir. Söz, bəli. Kontrolu vurdum, backspace vurdum, söz aparır. Kontrolu vururam, delete vururam, o da söz sağa. Deməli... Onda məlim shift-lə olanda şey apar, bütün sıra aparır, yoxsa necə? Yox, shift-lə onun ifadəsi yoxdur. Shift silinmədə olmur. Seçib sonra delete vursan onsuz da silinir deyə shift'i bu işə qatmır. Deməli control sola ox. Sola ox nədir? Control backspace. Control backspace bizi biz söz sola doğru silə-silə aparar. Control delete də sağa doğru söz silər. Bunu da dedik. Bax bir də seçmə üsulları haqqında falan danışdıq, silmə haqqında danışdıq. Bunların hamısını dedik. Bir dənə də ekstradan bir seçmə üsulu, qeyd etmə üsulu var, onu da istəyirəm deyim. Bax, bu cür də qeyd edə bilərsiniz. Buna düz bucaqlı qeyd deyirlər. Hələ də alimlər tərəfindən araşdırılır ki, bu niyə var? Amma var da, yəni. Bu cür seçmə də var. Yaxşı, indi sizdən soruşum. Bəlkə bilən var bu qədər tələbə içərisində. Sizə düz bucaqlı seçimi necə edirlər? Necə seçdim mən? Ekran sol sol düyməndən başlayıram. Sol. Sağ düyməndən başlayıram. Sol düyməndən seçirsən, diaqonalı götürək istəməz. Yox, sol düyməndən gedəndə belə olur. Eləyə bilməzsən. Sağ düyməndən də eləyə bilməzsən. O çox sirli düymədir. O bizim klaviaturanın üzərində yerləşir. Kim deyər o sirli düymə hansıdır? F1. Yox. O deyim Shift. Klaviaturamızın daxilində gizlənmişdir. Alt. Altdır. Alt. Kitabdan mı baxdın, ha? Yox, əməllim, elə-belə. Attın, ha? Amma düz tutuzdurdun, ha? Alt düyməsidir. Bir dən göstərim, baxın şuala. Bax. Gəldik burada, alt düyməsini baslı saxlayıb çəkəndə gördüyünüz kimi bir düz bucaqlı formada seçmək mümkündür uşaqlar. Alt düz bucaqlı formada seçir. Bir də belə bir məsələ var. Bax, məsəl üçün siz bu abzası seçmişsinizsə əgər klaviaturadan shift-i 6-ı bir də yuxarı oxu vursaz nə baş verir? Abzasın yerini dəyişdirir. Yuxarı, aşağı və belə. Bu cür məsələlər də var. Bunlar da yadınızda saxlayın. Bir neçə məsələni də qeyd edək burada. Yer dəyişdirmə üsulları. Məsəl üçün, cümlə daxilində hər hansı bir sözün yerini gəlin görək necə dəyişdirərik. Look sözünün yerini keçirtmək istəyirəm əvvələ. Gələrəm buradan, klaviaturadan cut düyməsini vuraram. Yəni bunu qaldıraq yuxarı ki, görə də biləsiniz. Bax, cut-ı vuran anda onu oradan kəsdi. İndi istədiyim bir yerə gətirirəm, paste-i vururam, yerini dəyişmiş olaram. Buradan kəsdim, gətirdim bura, yerini dəyişdim. Eyni ilə bunu kopyalamaq istəyirəmsə, copy-ni vuraram. Gələrəm, məsəl üçün, bura. Vuraram paste-i, kopyalayaram. Yaxşı, bunu indi mən mouse-la necə edeyim? Bunu mouse-la etmək üçün, klaviaturasız etmək üçün drag and drop texnologiyasından istifadə edəcək uşaqlar. Drag and drop nədir? Bax, ekranda göstərirəm. Ekrandan nə isə kənara mouse-dan tullamağa drag and drop deyilir. Drag and drop-la siz sözlərin də yerini dəyişə bilərsiniz. İndi fikir verin. Gəlirəm, bu sözü seçirəm. Obyekt kimi baslı tutub sadəcə kənara çəkirəm. Gördünüz, yerini dəyişdirdim. İstəyirsən, buradan laf bura apar. İndi bunu kopyalama necə olur, onu da deyim sizə. Drag and drop-la kopyalaya da bilərsiniz. Baxın. Bunu seçib dartmamışdan əvvəl klaviaturadan kontrol düyməsini baslı tuturam və bunu dartıram istədiyim yerə, biraz yuxarı. Gördünüz, kopyalandı. Həm burada oldu, həm də burada. Belə. Bu da getdi. Bu da getdi. İndi biraz da fayl haqqında danışıb bitirəcəyik. Birazdan bitəcək, amma o bitməmişdən əvvəl mən istəyirəm yenə oradan-buradan bir suallar verək. Görək,
Mən sual verim mən. Sən sual vermək istəsən? Bəli. Yadından çıxdı? Xeyr, müəllim, gözləyirəm ki, mənə cavab verəsiniz. Verim ya yox? Ha, ver, buyur. Dedim, buyur dedim. Demək istəyirdim ki, ümumiyyətlə, hər hansı bir sözü köçürməkdir, yerləşdirməkdir, nə müstavit eləməkdir, yəni, kəsməkdir falan. Ümumiyyətlə, həmişə biz kontrolu basılı saxlayıb, sonra o bilərini girdik də. Ha. Yəni, X düyməsini basırdıq və yaxud da köçürdürdük. Yəni, kontrol həmişə basılı qalıb, sonra o bir addımlar olurdu da, bunlar eləyəndə. Aha. Heç bir şey, sadəcə onu soruşmaq istəyirəm ki, yəni, kontrolu biz sadəcə basılı saxlayırıq, sonra nəsə edirik də. Ha, ha, elə bir şeydir. Sualım buydu, ha? Bəli. Aha. Siz dediniz, mən onu tuta bilmədim oradan ki, yəni, nəyisə kəsəndə və yaxud arası cümlənin ortasına yerləşdirəndə eləyəndə, kontrolu həmişə basılı saxlayırıq, sonra əlavə eləməkdir, kəsməkdir, ha. O bilərin baxır. Amma fikir ver, mən burada kontrolla bunun yerini sürüşdürəndə C-ni falan basmadım. Nə də kontrol X-i basmadım. Mən eləcə kontrol basılı halda sürüşdürdüm. Nə C oldu, nə də X oldu. Mən onu demək istəyirdim. Hə, ona görə bildim mənim başa düşdüm. Bana fikir ver. Bir var bunu burada seçib. Bunu seçərəm. Kontrol C-ni vuraram. Bana fikir ver, burada görünəcəyindir. Kontrol C-ni vuraram. Bu başqa şeydir. Bunu gətirərəm, buraya yapışdırarım, sonra da kontrol V-ni vuraram, hə, yapışdırırım. Bunu demək istəyirəm. Bəli, bunu demək. Amma mən eləmədim axı, mən necə elədim? Mən kontrol düyməsini necə basılı saxladım, bunu mouse-la sürüşdürdüm. Görürsən, bu fərqli bir şeydir. Aha, başa düşdüm. Aha. Yaxşı, indi necə eləyirik? Məllim. Hə. Bu qətkeş var, bu şagil, o bütün vörtlərdə var, yoxsa... Xətkeş bütün vörtlərdə olmalıdır. Əgər səndə görünmürsə, xətkeş, onu necə göstərə bilərsən? Gəlsən view-ya, view lent başlığına. Burada var show lent qrupun üzərində ruler, xətkeş deməkdir. Üzərinə vurarsan gedər, təzdən vurarsan gələr. Yəqin səndə yox kimi göstərir. Onu aktivləşdirmək üçün view-dan ruler eləməlisən. Rusçada vid olmalıdır bura, vid. Rusça sən deyən yaxşı deyil məndə, amma vid olduğunu bilirəm. Ha, bildim məli, məndə Rusça idi, ona görə. Hə, viddən gətirə bilərsən. Yaxşı, onda vaxt itirmədən bir faylın yerdə qalanını da deyək, daha doğrusu faylı da deyək. Ondan sonra artıq dərsimiz bitmiş olacaq. Ümumiyyətlə, biz bu Word proqramında fayldan başlayaraq Home, Insert, Page, Layout, Reference falan bunların hamısını deyəcəyik. Amma ilk öncə başlayırıq fayldan. Baxaq görə faylın içərisində nələr var, bonus olaraq da bir qəbul sualı deyəcəm sizə. Faylı vuran anda bir görüntü tamamilə dəyişir, fərqli bir pəncərə açılır sanki. Bu pəncərə backstage view deyilir, arxa səhnə görünüş rejimi. Faylın içərisində var əmrlər, bir də var kateqoriyalar. Əmrlərin qarşısında belə işarələr olur, şəkillər olur, kiçik şəkillər. Kateqoriyaların qarşısında heç bir işarə falan olmur. Əmrlərə aiddir save as, open, close, options, exit. Kateqoriyalara aiddir info, recent, new, print, save and send, help. Keçən ilin qəbul sualı necə idi? Soruşmuşdu ki, Word proqramında faylın içərisində yerləşən əmrlər hansıdır? Heç bir şəkil falan da verməmişdi. Sən əzbərdən bilməlisən ki, Word-ün içərisindəki, faylın içərisindəki əmrlər save as, open, close, options, bir də exit-dir. Bu keçən il uşaqlara çətinlik törədən test tapışırıqlarından biridir. Uşaqlar bu. Bunu da yadınızda saxlayın. Açıq sual idi məlim. Açıq sual deyildi, üçüncü sual idi. Düzdür, yazanlar yazmışdı. Yəni, biz bu haqda danışmışdıq. İndi hər tələbə bu qədər incəliyi bilmir axı. Siz amma yadınızda saxlayın. Kateqoriya başqa şeydir, əmr başqa şeydir. İndi davam edək. Save nə iş görür? Save sənədi öz adı ilə yadda saxlamaq üçün istifadə olunur. Öz adı, öz yeri, heç bir şey dəyişdirmirsən, necə yaddaşa verirsən. Save as vasitəsilə sənədimizi fərqli bir yerdə, fərqli bir adda, fərqli bir genişlənmə ilə, məsəl üçün PDF kimi yadda saxlaya bilərik. Eyni anda
sənədimizə parol da qoya bilərik. Tools-a yaxınlaşıram, General Options-a yaxınlaşıram. Password to open. Açılmaya bir parol qoya bilərəm. Password to modify. Həmçinin redaktə olunmaya bir parol qoya bilərəm. Həmçinin burada authors var. Müəllif əlavə edə bilərəm. Tag əlavə edə bilərəm. Tag əlavə etsək, yaddaşa verdiyimiz bir sənədi tez axtarışa verə bilərik, axtarıb tapa bilərik. Sonra burada var open əmri. Open əmri ilə əvvəlcədən yaddaşa verdiyimiz bir sənədi aça bilərik. Burada məsəl üçün open'ın müxtəlif növləri var. Eləcə open var, sadəcə açır. Open read only oxu rejimində açır. Dəyişikliklər etmək olur, amma həmin dəyişikliyi sənəddə yadda saxlamaq olur. Open as copy var, nüsxə kimi açır ki, əsli korlanmasın. Open in browser, browser'da açır. Məsəl üçün Google Chrome'da falan. Open with transform, Word'ün əvvəlki versiyalarını çevirməklə açır. Open in protected view vursan, qorunma rejimində açır, heç bir şey dəyişə bilmirsən. Open and repair, zədələnmiş bir Word failini açır və bərpa edir. Sonra var burada info, sənəd haqqında informasiya verir. Ölçüsü nə qədərdir, neçə səhifə var, nə vaxt yaradılıb və s. Həmçinin buradan permissions vasitəsilə, protect document vasitəsilə biz sənədimizə parol da qoya bilirik. İndi soruşsam ki, sənədə başqa hardan parol qoyulur? Nə deyərsiniz? Bayaq göstərmişdim. Save-dən qoyulur. Save-dən. Save-dən. Bu da bir qəbul sualı olub. 2007-ci ildə bir qəbul sualı belə düşmüşdü. Bax, dərsi oxuyarkən iki başlı suallara hazırlıqlı olun. Parolu həm save-dən qoya bilirik, həm save-dən qoya bilirik, həm də infonun içərisindən. Recent əmri ən son açılmış sənədlərin siyahısını göstərir. 25 dənə sənəd göstərir burada. Maksimum 50-yə qədər qalxa bilir. New əmri vasitəsilə şablonlardan müəyyən sənədlər, yeni bir boş bir sənəd və ya şablonlardan müəyyən sənədlər yarada bilərəm. Özdə internetlə də işləyir burada. İnternetdən də CV-lər, müxtəlif, məsəl üçün, çox deyəni burada. Təhsillə bağlı, təbriklər falan, bunların hamısını new-dan əlavə edə bilərik. Print çap etməkdir. Çapla bağlı parametrləri buradan tənzimləyəcəyik. Növbəti dərslərdə bunun haqqında kifayət qədər danışacağıq. Buradan riyazi misallar verirlər uşaqlar. Riyazi misallar. Save and send. Yaddaşa ver və göndər. Buradan da e-mail ilə göndərə bilərəm. Məsəl üçün web səhifədə çap edə bilərəm. SharePoint proqramına göndərmək olar. Blogun varsa orada məsəl üçün dərc elətdirə bilərsən. Bir də change file type var. Failin tipini də buradan dəyişdirmək olur. Və sizə növbəti bir sual. Bəs başqa hardan mən failimin tipini dəyişə bilirdim? Sənədimin tipini. Save-əzdən. Bəli, növbəti bir qəbul sualını yazdınız. Təbrik edirəm sizi. Hər birinizə 10 xal. Növbəti help düyməsi. Help kömək düyməsidir. Word sənədi haqqında bizə yardım edəcək. Options düyməsi Word proqramının nastroykası, ayarları buradadır. Word proqramının, məsəl üçün, buradan mən görünüşünü, temasını dəyişə bilərəm. Məsəl üçün, gəl indi Word proqramını mafiyanın istifadə elədiyi bir Word-ə çevirək. Qara. Qara rəng qoyuram və bax, mafiya bu cür Word-dən istifadə eləyər yəqin ki. Aha. İndi bu rəngi dəyişək. Silver falan qoyaq. Sonra nə var? Display, görünüş rejimlərini dəyişə bilərsiniz. Word-də nələr təsvir olunsun. Proofing var. Məsəl üçün, buradan dəyişmək olar. Sözdə bir hərfi səhvən böyük yazırsan, səhvən kiçik yazırsan, cümlənin ilk hərfini onu böyüdür. Bu tip şeyləri dəyişdirmək mümkündür. Orfografik, qrammatik səhvlərlə bağlı məsələləri düzəltmək mümkündür. Save-lə yaddaşa vermək xüsusiyyətlərini dəyişə bilirsən. Hansı papqada yaddaşa verilsin, məsəl üçün, burada. Neçə dəqiqədən bir yaddaşa verilsin avtomatik, tipi necə olsun, dili dəyişə bilirsən, başqa xüsusiyyətlər, ən qədər burada xüsusiyyət var uşaqlar. İndi burada bir məsələ qaldı. Exit-dən close. Bunları fərqini mən demək üçün ikisində saxlamışdım. Close-dan exit-in fərqi nədir? Sən close vursan, cari sənədin bağlanır üzərində işlədiyin. Tutaq ki, 6 dənə sənəd açmışsansa, hansını üzərində işləyirsənsə, o bağlanır. Amma exit-i vursan, 6 sənədin 6-sı da bağlanır. Exit proqramdan çıxır. Close isə yalnız cari sənədi bağlayır uşaqlar. Bax,
Bugünkü dersimiz bura qədər. İndi ev tapşırığı nələrdir? Mən onu sizə deyim. Paragraf 7.5 və 7.6-nı oxumalıyıq. Gələn dərsimizdə print haqqında biraz məlumat verəcəm. İndi vaxtdan keçib deyə onun haqqında danışa bilmədim. Məsələlər falan da həll edəcəyik. Test olaraq hələ ki bir şey vermirəm. Sizin qrupa atacağım. 100 sualdan ibarət təkrar bir test tapşırığı atacağım. Onu həll edərsiniz. Testimizi, yəni əsl Word-ün testini gələn dəfədən verəcəyik. İndi buyurun. Bir də şey var sizdə, o bonus slaydı olur həmişə bunları olsaydı atarsınız da slaydında. Slaydı olmağına var amma kitab qədər geniş deyil. O birisi dərslərin slaydını hazırlamaq olur. Amma ha, başa düşdüm. Hə. Bu elə elə bir dərsdir ki, bunu gərək oxuyasan. Xırdalamaq. Mənim bir buna Microsoft Word-ün haqqında məlumat var. 7.1-dən 7.6-ya qədər oxuyuruq. 6-da, hə, 6-ya qədər oxuyursan, bəli. 7.1-dən 7.6-ya qədər. Aha. Belə. Başqa kiminlə sualı var? 7.6 paraqraf daxildir, müəllim. Xeyr. Ona qədər. Aha, 7.5-dən 7.6. Çaşdım deyəsən, amma 7.7 hə, biraz yorğunluq deyəsən olub orada. 7.6-ya qədər ən əvvəldən hə, 7.1-dən 7.6. Hə, 7.1-dən 7.6-ya qədər oxumaq lazımdır. Sağ olun. Belə. Sağ olun. Belə. Oldu. Çox sağ olun. Görüşənə qədər sağ ol. Sağ ol. İnşallah sağ ol. Sağ ol mənim. Sağ ol. Sağ ol. Yeah.